Evet, yeni videoma hoş geldiniz. Salam millet, yeni videoma hoş geldiniz. Maşın yanından keçim. Deməli, bu videomuzda çox böyük dəyişikliklər var. Yeni xəbərlərim var sizə. Hal-hazırda çiskin yağış yağır. Maşını potladıq. İndi təkərləri doldurmalıyıq. Onun üçün artıq bir sistemimiz var. Onu da sizə göstərim. Tarak. Gördüyünüz kimi bu qaz balonu deyil, pneumanın bakıdır. Yəni soruşurlar, qaz qoymusan qaqa, qaz qoymamışam, pneumanın bakıdır. Buradan arxadan şlanqımız var, gəlir bura. Buradan bunu belə rahatlıqla deyəcəydim, amma 250 bir şeymiş. Aha, çıxdı. Şu, indi təkərimizi hava vuraq, çünki soyuqla əlaqədar strezdə buraxır təkər. Bu görə maşın təkərlərini doldurum. Sonra yola çıxaq, yolda hər şey sizə başa salacağım, səbirli olun. Hə, millət, deməli belə. Maşını, yəni mandarini verirəm rəngə. Maşın yenidən rənglənəcək, əsas xəbərimiz buydu. Əvvəlcədən Instagramda paylaşmışdım, əgər Instagramda mənə izləmirsinizsə, izləməyə məsləhət görərəm. Çünki əsas xəbərlər, əsas mövzular, temalar orada olur. Nəysə, çox uzatmadan onu deyim ki, maşın yenidən rənglənəcək, yenidən tamamilə söküləcək və rəngləndikdən sonra tamamilə yenidən yığılacaq maşın. Bu müddət isə təxminən 2 ay çəkəcək. Səbəbi isə quruntun tam quruması, hər şeyin tam vaxtı-vaxtında olması üçündür ona görə. Çünki birinci dəfə rənglənəndə maşın haradasa 20 günə çıxdı, 25 günə çıxdı, belə bir müddətə çıxdı. Onun indi mənfi göstəricilərini görürük, hansı ki indi maşın harasa sürtüləndə, nə bilim, üstündə nəsə balaca daş düşəndə, nəsə olanda altdan öz qara rəngi çıxır. İndi kartpointə gedirəm, yoldayam, 20 yanvara gedirəm. İndi orada sizə tam dəqiq göstərəcəm hər şeyi, tam izahlı formada. Görəcəksiniz ki, maşını niyə rənglətdirirəm. Və bu müddət ərzində 2 ay maşınsız qalacağam deyə Instagramda yazdım, müraciət elədim ki, hansısa əməkdaşlıq eləmək istəyən rentəkar firması varsa və yaxud kimsə öz şəxsi maşını varsa istifadə eləmədiyi 2 ay müddətində heç olmasa mənim maşından təmin eləsin. Hə, nə? Nə? Və niyə? Və rıqı 910. Nə istəyirsən? Siqnal verir, gedir. Sür də solumdasan da, solumda. Mən sağ palasadayam, sən sol palasadasan. Sür, ged. Sürə bilən də sürür, sürə bilməyən də sürür. Yox, başqa heç nə deyə bilmirəm. Deməli, gəldik çıxdı kartpointə. İndi sizə burada izah eləyəcəm ki, maşın niyə təzdən rənglənir. Rəngin tonu, forması da hamısı eyni qalacaq. Sadəcə maşının rənglənməsində problemlər var idi. Maşın bildiyiniz kimi əvvəl qara rəngdə olub, sonra narıncı elədi. Düzdür, bir 20 gün çəkdi. Amma mənfi təsirlərini artıq göstərməyə başlayıb. Yəni necə, altdakı qurunt qurumuyub. Bildiyimə görə yaxşı matofqalanmayıb. Ona görə, misal üçün, küləkdə daş dəymişdi kırloya. Altdan qaranı görürsünüz rahat ki, yəni qara maşının öz kraskası çıxıb. Bir də misal üçün buradan göstərim. Bu daş yuxarıdan düşəndə burada dəymişdi, orada dəymişdi. Və altdan misal üçün maşının qara, laklı, hətta laklı olan qara rəngi görürsünüz. Bufer heç bu kəsilmişdi. Yəni hamısı bir dənə o daş söhbətində olub yəni. Yəni, buradan da o qərara gəlinir ki, maşın hər hansı bir yeri harası sürtülsə, vəziyyət belə olacaq, qara-qara, xallı-xallı olacaq. Bir də o dəfə arxarxı evin əflatı maşını yüngül varı dəymişdim və mənzərə budur. Yəni, gördüyünüz kimi kraska, rəng soyulur. Yəni, məsələ bu yerdədir. Ona görə gəldiyi kartpointə, əlişqanın yanına. Bir dənə 46-mız var orada, bir dənə 38-mız var. 38 haqqında indi danışacam, bu maşından qıtarım. Ona görə maşın bütöv tam şəkildə söküləcək, təzdən sürtüləcək, qurutlanacaq, qurutun qurumasını bu dəfə gözləyəcək. Ona görə bu proses 2 ay çəkəcək.
Bütün bu proseslerden sonra təxminən may ayında artık siz mandarını tam hazır şekilde göreceksiniz. O proses ərzində de 1-2 dənə mənim fikrimcə maşında çatışmayan bəzi detallar var, hansı ki maşını daha yaxşı göstərəcək. Əgər imkan eləyə bilsəm, onları da artık alıb saxlayacağım ki maşını çıxan kimi üstünə taxaq və yayda olan eventlərə rahatlıqla gedə bilək. Çünki yayda bizi əgər qismət olsa, bir problem çıxmasa, iki böyük event gözləyir. Onlarda da iştirak edəcəyik və əlavə olaraq festivallarda falan da yəni maşını görəcəyik. Ona görə indidən artıq biz yeni sezona hazırlaşmağa başlamışıq. 38 Kuzada Rişkan öz maşınıdır və yığılır hal-hazırda. Yüngülvari belə bir şey göstərim ucundan, sonra tam hazır olunur çəkəcəyik. 38 long. Yəni belə. İndi gəlirəm Kamranla görüşməyə. Yəni siz hal-hazırda gündəlik bir vlog izləyirsiniz. Yəni belə bir şey. Şəhərdə yağışdır, heç nəyə axot yoxdur. Kamranla görüşəcəm, yemək yiyəcəm, sonra bilmirəm nə olacaq. Yəni heç bir fikrim yoxdur, ideyam yoxdur. Ancaq ay. Qardaşlar bizi tanıyırmış. Heç bir fikrim yoxdur, yəni görək nə olacaq, başımıza nə gələcək. Əsas bu dəqiqə fikrim ancaq maşın tapmaqdır, maşın yəni maşınsızlıq dövründə maşın lazımdır mənə, onu görüm necə həll edəcəm. Fikirləşirəm hələ ki. Ay dəli. Kamran partladı. Davay. Bilmirəm sizdən bilyard oynamaq xoşlayan var ya yox, amma biz tez-tez buradayıq.